Zəngin tarixi və mədəniyyəti, gözəl təbiəti ilə seçilən qədim Naxçıvan. Nuh peyğəmbərin əfsanəvi səfərinin çoxsaylı izlərini özündə yaşadan Naxçıvan. Gəmiqaya, Qapıcıq, Nuhdaban yaşayış yeri və onlarla tarixi abidələrin yurdu, düşmənə kesilməz qalı olan Nuhun yurdu Naxçıvan. Bu müqəddəs torpaq mərdliyi ilə ad çıxaran oğulların, zəhmətkeş, torpağına bağlı olan insanların diyarıdır. Qədim torpaqdan təbiət də heç bir gözəlliyi, zənginliyi əsirgəməyib. Hansı tərəfdən durub baxsan, Haçadağ vüqarını, Nəhəcir dağının əzəmətini görəcəksən. Ulu Naxçıvan bugün öz inkişafı ilə yeni bir tarix yazır. Bu inkişaf təkcə paytaxt Naxçıvanı deyil, qəsəbə və kəndləri də əhatə edir. Təbiətin nazlı, işvəli çağında qədim tarixə malik olan Qahab və Naxşnərgiz kəndlərinin qonağı oldu. Bahar gəlişi ilə bu kəndlərə sanki yeni növrəq gətirib. Soyuq qış aylarından sonra çöllər, çəmənlər öz libasını başdan başa dəyişərək yaşıl donunu geyinib, quşların zibiltisi ətrafı bürüyüb. Ağaclarda açan xoş rahiyəli çiçəklər, qayaların dibindən baş qaldıran şəfalı otlar bu gözəlliyə ayrı bir rəng qatır. Artıq zəmilər yaşıl örtüyə bürünüb. Dağların döşündə sıralanan taxıl sahələri göz nuru ilə toxunmuş xalıya bənziyir. Baharın gəlişi sözün həqiqi mənasında ikinci baharını yaşayan Qahab kəndində daha çox hiss edilməkdədir. Qahab Babək rayonunun ədəb ərkanı ilə öyünə bilən Aran kəndlərindən biridir. Bu yurt yerində zəhmətkeş, mərd, saf ruhlu insanlar yaşayır. Babək rayonunun bu Qahab kəndi Nuh diyarı olan gözəl Naxçıvanımızın qədim kəndlərindən biridir. Kəndin ətrafında neçə hektarlarla qəbir sandıqlar var. Bu sübut eləyir ki, etnoqraf alimlərimiz də deyirlər ki, Qahabın bəlkə 1000 ildən artıq yaşı var. Qahab sözü qətab sözündən götürülür. Suyu az olan yer mənasını verir. Bir vaxtlar kənddə sakinlər sudan korluq çəksələr də, bugün kənddə su problemi yoxdur. Heydər Əliyev su anbarının sol sahil kanalı kənddən keçir. Kəndin yuxarı hissəsində suni göl yaradılıb. Yerli cəmaat bura Qahab gölü deyir. Su problemi olmadığı üçün işgüzar qahablar hər il azı 1000 hektar sahədə əkin aparır, bol məhsul götürür. Gördüyünüz bu gözəl, geniş torpaq sahələrində bir qarıc olsun belə torpaq sahəsi əkilməmiş qalmayıb. İnsanlar torpağa bağlıdır, insanlar başa düşür, bilir ki, yalnız zəhmət çəkən insan dolana bilər. Bir qisim insanlar müxtəlif idarə, müəssisə, təşkilatlarda işləyirlər, amma demək olar ki, əhalinin 90% torpağa bağlıdır, əkir, becərir və onun məhsulu ilə dolanırlar. Bu torpaq sahələrində geniş bağlar salıblar, taxılçılığına, yemçiliyinə məşğul olurlar ki, özlərinin o fermerlərini idarə eləyə bilsinlər. Bir sözlə, bizim əhalimiz, bizim kəndimiz torpağa bağlı bir insanlardırlar və bilirlər ki, gələcək nəsillər də yalnız bu torpaqla dolana biləcəklər, çünki torpaq bugün kətlinin özündür. Kənd adamları sabah erkəndən bağ bağçalarında həvəslə işə başlayır. Ana təbiət hərdən şıltaqlıq edib üz-gözünü bozartsa belə, əkin sahələrində qızğın iş gedir.
Zəhmətsevər qahablar əkinçiliyin bütün sahələrinə, xüsusən taxıl əkininə üstünlük verir. Kətdə yaşayırıqsa, torpaqdan bəhirlənməliyik. Çünki kətli ilə şəhərini bir-birindən fərqləndirən cəhətlərindən biri də budur. Biz bugün, deyək ki, mənim ailəmdə 7 nəfər fərdi var ailəmin. Biz bugün heç bir işindən, yəni dövlət işindən məşğul deyilik. Biz elə torpaqla, əkinçiliklə məşğul oluruq və bugünkü gündə demək olar ki, çox yaxşı yaşayırıq. Hamıdan yaxşı yaşayırıq. Uzun müddət ki, taxılçılıqla məşğulam, taxıl əkirəm və 10 ilə yaxındır ki, çörək sexi açmışam. Orada istehsallədiyim taxılı, orada çörək pişirirəm. Və o çörək sexində öz ailə üzvlərindən başqa 5 nəfər də kənd sakini, qadınlar işləyir, onlara da əmək haqqı verirəm. Texnikam var, kombaynım var, traktorum var, maz maşınım var, o lazım olan dəni daşımağa, kübrəni daşımağa. Burada görülən bütün işləri öz texnikalarımızın hesabına eləyirik. Əkinimizi də özümüz pişirik, özümüz daşıyırıq. Özümüzün dənimizi yığmaq üçün ambarımız var, orada saxlamaq kameramız var. Bugünkü gündə biz bu torpağı istifadəsiz torpaq kimi bələdiyyə müqaviləsini götürmüşəm. 15 ilinə 2030-cu ilə qədər götürmüşəm və burada bağ əkirəm. İstifadəsiz dedikdə, bura belə su gətirmək çox çətinliyidir, həm də torpağı mümbit deyil. Demək olar ki, taxıl əhməyə yararsız torpaqdır. Amma mən mütəxəssis apardım, torpaq analizi verdim Türkiyədə. Dedilər ki, burada meyvə bağı əhmək, üzüm bağı əhmək olar. Və 3 ildir yavaş-yavaş, gücüm çatan qədər böyüdə-böyüdə gedirəm. Bu il da sondur, 8 hektara yaxın ərazidir, əhmişik. İnşallah texnikanın köməyi ilə becərəcəyik, düzərdəcəyik, məhsulundan da bəhrələnəcəyik. Gənclərə deyərəm ki, əl-əxüsusda kənddə yaşayan gənclərə şəhərdə, orada-burada iş axtarmasınlar. Torpağa bağlılıq onları ac qoymaz. Torpağa bağlılığı olsa dolanacaq, yaşayacaq, özdə yaxşı yaşayacaq. Hər şeyin, necə deyim, təbiisini yiyəcək. Adi bu atmosferin havasını da təbiisini alacaq. Şəhərin səsindən, küyündən, o maşınların dəmqazından kənarda yaşayacaq. Biz nə yeyirik, nə geyiriksə hamısını bizə verən torpaqdır. Ona görə də biz torpaqdan bəhrələnməyi bacarmalıyıq. Ən azından cəhd eləməliyik. Qahabı həm də çörək ətirli yurt yeri adlandırırlar. Burada bişirilən dadlı tamlı lavaş Naxçıvanda adla deyilir. Bugün kənddə ona yaxın çörək sexi var. Qahabların süfrəsində olan çörək elə özlərinin min bir zəhmətlə əldə etdikləri taxılın unundan bişirilir. Kənddə əzadlarımızdan qalan kürəyə çörək yapmaq ənənəsi bu gündə qorunub saxlanılır. Bu çörəyin dadlı olmasına səbəb kürənin kərpicdən hazırlanması və odunla yandırılmasıdır. Kənddə yaşayan gənclər heç də kənar yerlərə iş tapmaq üçün üst tutmurlar. Elə yaşadıqları yerdə kiçik sexlər açaraq dolanışıqlarını təmin edirlər. 4-5 ildir qapı-pəncərə işi ilə məşğulam. Plastmas qapı-pəncərə yığıram. Öz evimin içində işləyirəm. Balaca da olsa bir yüngül var, özümün seximdir. Kəndimizin bir 70-80 vaz işini mən görürəm. Qıraq kətlərdən də işimiz olur. Materiallarımızı da Naxçıvan Fabrikasının özünün hal-hazırda istehsal elədiyi mallardır, çox keyfiyyətli mallardır.
Ahab kəndini əhatə edən dağ yamaslarında, aran sahələrində, örüş yerlərində qoyun-quzu, mal-qara sürülərini görmək olur. Bu onu göstərir ki, kənddə heyvandarlıq təsərrüfatı geniş yayılıb. Qabda onlarla fermer var. Hər ötən gün bu sahə ilə məşğul olanların sayı artır. Elə buna görədir ki, kənd yerində süd məhsullarının istehsalı üçün kiçik müəssisələr yaradılır. Biz dadadan, babadan kənd təsərrüfatı ilə məşğul olmuşuq. Yəni, ailə üzvlərim də, uşaqlarım da, ailəm də təsərrüfatla məşğul oluruq. Torpağla, maldarlıqla, mallarımızı sağırıq, südünü özümüzün məhsuləmiz var. İqtisadiyyat Nazirliyindən pul götürmüşük, Türkiyə Respublikasından avadanlıq almışıq. İndi malımızın südünü sağırıq, o avadanlıqda pişirik, məhsulumuzu Naxçıvan şəhərində aparıb satırıq. Bu da bizi qane eləyir, qatıq istehsal eləyir. Gələcəkdə də qarşımıza qoymuşuq ki, xama, çərə, pendir, bunlar da istehsal eləyək, bazarlanmada aparaq məhsulumuzu sataq. 9 dənə malımızı suyunu maylama elətdirmişik. Babəkürün Baytarlıq İdarəsinə müraciət edirik. Onlar da gəlib bizim mallarımızı maylandırır. Bizə hər bir bizova 100 manat dövlət subsidiya verir. O da bizə qane edir. Həm mallarımız sortu dəyişilir, həm də ki, pulumuzu alırıq dövlətdən. Böyük gündə bizə çox xeyir edir. Bu inəklərin maylanmasında bizə xeyri odur ki, həm südü çox olur, həm də əti çox olur. Bu da bizim təsərrüfatımızda bizə daha yaxşı gəlir gətirir. Yerli mallarımızdan sağırdıq süd 5 litr. Bu hoşdan cinsi mallar ki, mayalandırmışıq. Onlardan 10 litr, 15 litr süd ala bilirik. Həm də əraziyə uyğundular. Burada doğulduğuna görə bu əraziyə də uyğunlaşır. Qaylağa da aparıq, aranda da saxlayırıq. Heç nə problem olmur. Yerli toyuqlarımız da var böyük gündə, onları da saxlayacaq, çoxaldacaq. 30 dənə arı yeşiyim var. Onu deyil, orada yaylaqda bir tərəfdən qoyuruq, işləyir, onun balından da istifadə edirik. Çünki saxlaya bilirik. Allah qoysa, bayram pilonu yəyəcəyik, buradan mallarımızı aparacaq Nəhəci dağının dibində. Orada yerimiz var, orada saxlayacaq. Mənim indi deyək ki, malım var 30, gələcəkdə qismət olsa eləyəcəm 60, hətta 100-ə çatdıracaq. Yəni, fikrim bu işi təsərrüfatı genişləndirəm. Çünki dövlətin dəstəyi bizə çoxdur. Bizə bugünkündə çox şərait yaradıblar. Bu qaldı bizim işləməyimizə. İşləyəcəyik, bəhrəsində görəcəyik. Bir neçə ildir ki, ailəsi ilə birlikdə qurduğu təsərrüfatdan bu gün yaxşı gəlir götürən fermerlər var. Allah bütün ölənlərə rəhmət eləsin. Rəhmətli babam bizə həmişə öyüd-nəsihət verərdi. Təbliğatı buydu ki, kətdə yaşayırsansa, malın, heyvanın, toyuğun düzən olmalı. Mən onu o sözlərindən nəticə götürərək 2000-ci ildən başladım. Təsərrüfatımız sıfırdan inkişaf elətdirmək. Bugün şükür Allaha, mənim 400 başa yaxın xırda buynuzlu heyvanım, 6 başa yaxın iri buynuzlu heyvanım. Öz ailəm, öz uşaqlarım bugün elə bir öz təsərrüfatımızla məşğuluq. Dolanışımız da yəqin ki, göz qabağındadır. Buna heç o qədər də təbliğat etməyə heç ehtiyac yoxdur. Hətta bugünkü gündə təhsilli olmağıma baxmayaraq, özüm mən öz çəliyimi götürüb öz heyvanıma gedirəm, ondan da qürur duyuram. Çünki niyə? Mən ondan məhsul istəyirəm, bazarımıza, insanlarımızın tələbatını ödəmək üçün bazarımızda bolluq yaradıram. 2017-ci ildə bələdiyyənin yararsız sahəsi sayılan 3 hektarə yaxın ərazi vardı. Həmin ərazidə vaxtı ilə selov olduğuna görə böyük daş qayalar vardı. Mən onu texnika vasitəsi ilə, əl qüvvəsi vasitə həmin daşları təmizlədim. Həmən yeri bu gün artıq əkin salmışam, əkin əymişəm.
Gələcək üçün mənim planlarım çoxdur. Əsasən, emal müəssisəsini açıb, orada pendir, qatıq, şor, kərə istehsal eləyəm və o cümlədən ət istehsal eləyəm ki, bazara çıxardaq. Bugün kəndin ərazisində ağ şəhrayı rəngli donabülündən hektarlarla göz oxşayan meyvə bağları var. Alma, gilas, şaftalı ağaclarının çiçəklərinin ətrafa yayılan xoş ətri insanın ruhunu təzəliyir. Bağçılıq çat təsərrüfatında aparıcı sahələrdən biridir, həm də gəlirli sahələrdən biridir. Mən də 4 il öncə 4 hektardan artıq bağ sahəsi əkmişəm. Tək bura dəyir, başqa sahələrdə də yerlərimiz vardı. Orada da heyvə ağacı, əri ağacı, cəviz ağacı, belə meyvələrdən əkmişik. Düzdür, biraz əziyyətli, onların da öhdəsindən gəlirik. Bağı yaxşı becərmək üçün bağımın ərazisində artizan quyusu vurdurmuşam. Dövlətimiz də sağ olsun ki, işıq çəkməyə kömək eləyiblər. O artizandan da lazımı qədər istifadə edirəm, ağaçlarımı suvarıram. Bu il bağımız görsəniz ki, yaxşı məhsul verəcəkdir. Yaxşı məhsul olsa, mən də bu məhsulu həm Naxçıvan bazarında, həm də Bakımızın bazarında bunları çıxadıb satacaq. Qahav kəndində qədim tarixi köklərə malik olan sahələrdən biri də üzümçülükdür. Min illik qədim üzüm sortları bu gün də bağların bəhrəsidir. Burada əsasən süfrə üzümü becərilir. Deyərlər ki, bağa bax üzüm olsun, yeməyə üzüm olsun. İndi bu bağ məsələsi belədir ki, bu bağ zəhmət tələb edir. Hal-hazırda bu dəqiqə mövsümü becərmə vaxtları başlayır. Sovetlər Birliyi dövründə Qahavın üzüm bağlarından 640 ton üzüm götürmək mənim yadımdadır. Qahav kəndində demək olar ki, hər həyətdə heç olmasa az da olsa üzüm bağı var. Həmin yarpağından istifadə edirik. Yəni o dövr ərzində mənim Allah hamınkini saxlasın, mənim nəvəm zadım biraz çoxdur nəvələrim. Deyək ki, məsələn, bizim indi yay vaxtı nə qədər üzüm uşaq yeyirsə, əlavə də qış vaxtı yeraltı badvallarımız var. Üzümü yığırıq yeraltı badvallara, qış vaxtda bizim üzümümüz olur. Qahabların nəsillikcə davam etdirdiyi bir peşə də var. Arısılıq peşəsi. Kənddə o ailə yoxdur ki, onlarla, hətta yüzlərlə arı ailəsi olmasın. Arı ailələrinin sayı artdıqsa, arı yeşiklərinə də tələbat olur. Qahablı arısılar elə uzağa getmədən, kəndin özündə bu yeşikləri əldə edə bilirlər. Artıq arısılığın mövsümü başlayıb. Otlu sulu sahəyə düzülən arı yeşiklərinə qulluq göstərilir. Kəndin zəngin təbiəti arısılıq üçün sərfəlidir. Əsabikəf və Nəhəcir dağının ətəklərinə yolunuz düşsə, bu sahə ilə sevərək məşğul olanları görə bilərsiniz. Biz 10 uşağıq, yəni 6 qardaş, 4 bacı. Bizim hamımız arı saxlayırıq. Hal-hazırda bizim ailəmizin 500-ə yaxın arımız vardı. Keçən il may ayı, iyun ayı bizim arılar güclü besə verdi. Besə verən vaxtı biz arılar yəni onu çatdırıb tuta bilmədik. Gəldi ki, arılar düşüb köldadı, biz ora çatan vaxtı arılar qalxdı qayaya.
Hə, yəni biz çöçdü keçib dağa, yaylağa gedəndən sonra Kükü yaylağına, Qanlı göldə olduq. Payızda gəldim ki, arılar çox güclü işləyib, bal da biraz axıbdı. İsti olduğundan balda axım vardı. Arıları oradan çıxardıq, 22 kilo bal çıxdı. Amma yuxarıda olan böyük, yəni beçə, böyük arını çıxarmaq mümkün olmadı. Hal-hazırda bizim qayada arılar orada işləyir. Yəni o arılar bu il ki, yəni bu il orada qalmış olsa 50 kilodan çox bal var. Arı məhsullarını hazırladığım dərman preparatları mədə bağırsaq xəstəliklərinə, propolitinə, mumiyadan hazırlayıram, bel yırtığına, bel fıtığına, boyun fıtığıdır. Əsasən də zəif olan uşaqlar üçün çiçək tozundan hazırlanır. Demək, 100 qram çiçək tozuna 250 qram bal qatırılır. Onu deyə, zəif uşaqlar yeyəndə onda heç bir problem yaranmır. Yəni, onun malicə yolu odur. Yəni, təbii olaraq yəni, bal məhsullarından bunlar hazırlanır. Onun üstündə olan bezi götürüb, bel xəstəliklərində istifadə olunur. Bundan başqa, qışlamadan çıxanda içərisində ölü arılar olur. O ölü arıların özün, yəni onu qurudursan, onu ovulur, balla qarışılıb, qoyulur, deyək ki, bel fıtığıdır, bel xəstəlikləridir, damar xəstəliklərində onda güclü əhəmiyyəti vardır. Bəlkə də elə fiziki əməklə məşğul olmağın, yəni daim çalışmağın, hərəkət etməyin nəticəsidir ki, Qahab kəndində uzun ömürlü insanların sayı çoxdur. Yaşı 90-ı axlamış Əlirza baba ömrünün axıl çağında qamətini əymədən, gənclik məharəti göstərərək at belində gəzir. Mən 50-ci ildən at minirəm, 50-ci ildən. Məndən bərabər at minən də var, mənim yaşımdalar var, ölüb gediblər. Mən bu at məni saxlayır. Mən haqqam bildir 10 ay nəxoşudum. Bunu gətdim, mindim olmalıdan gəlmə. İndi bu dəqiqə mən uzaqlarımdan gedəcəm, oralarda mənim yerim var, başlarım var. Oralarda gün batınca gəzəcəm, gün batanda dərə var, dərin yer. Pilləkandır, minirəm haydi kanal. Mən bazarda meyvə satıram, tərəvə satıram, üzüm satıram. Mənim 2 dənə yerim var. Hələ 300-ü birini vermişəm qardaşıma, 2 yerim var, baxcalıqdırlar. Biri kəndin ayağında meyvə, indi bu saat üstlərində elə meyvə var. Birini də burada salmışam, o təpələrin dalında. Kanalların yarmışam, salmışam. Oranı suvaram, baxcalıq edirəm, pomidorda yaşayam, yəyənindir, dam da çıymışam. Dəmir necə işləməyəndə paslanır, adam da işləməyəndə elə paslanır, ələqət durur, qısıqolu ölür. İnsanı sağlam eləmək ancaq işləməkdir, hərəkət eləməkdir, dolanmaqdır. Bu kəndin insanlarını fərqləndirən təkcə zəhmətkeş olmaları deyil, həm də vətənpərvərlikləridir. Torpaqlarımızın ərazi bütövlüyü uğrunda canlarını qurban verən qahablı gənclərin xatirəsi hər zaman əziz tutulur. Hər kəs deyər, ana ilkin sözümdür. Ana, vətən, görən iki gözümdür. Mən vətənəm, vətən mənim özümdür. Gərək can deyəsən vətən deyəndə, gərək diz sökəsən vətən deyəndə. Bax, bu amal uğrunda, bu torpaq vətən uğrunda gənclərimiz döyüşdülər və şəhid oldular. Bugün şəhidlik matəm deyil, iftixar, qurur mənbəyimizdir. Hər birimiz iftixar eləyirik ki, bizim də övladlarımız, əzizlərimiz vətən uğrunda döyüşüb şəhid olublar. Bugün hər bir vətəndaşımız Ali Baş Komandanın əmrini gözləyir. Baxmayaraq ki, biz Qahabda yaşayırıq, Azərbaycanımızın hər bir qarış torpağını mənfur ermənidən xilas eləmək üçün döyüşə hazırıq.
Subhanallah, Subhan Rabbi al-A'la. Qədim yurt yerində İslami dəyərlərə də hər zaman hörmətlə yanaşılır. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Bivətü bilə Allahu Ekber. Burada dini ayinlər, əsasən yas mərasimləri İslami qaydalara uyğun olaraq keçirilir. Qahab cəmaatı həm də milli dəyərlərimizə çox yüksək qiymət verir. Bunlardan ən önəmlisi də dini dəyərlərimizdir. Xatırımdadır, Ulu Öndər Naxçıvan şəhərində çıxışlarının birində belə bir ifadə işlətmişdi. Hər bir azərbaycanlı, hər bir naxçıvanlı nə qədər çox dini Qur'anı öyrənərsə, bir o qədər çox millətinə, vətəninə yararlı şərait əldə edər. Bu çağırışa uyğun olaraq bu gün bizim Qahab cəmaatı milli dəyərlərimizə daha çox qiymət verir, Qur'anın elmi qayəsini daha çox öyrənirlər. Qur'an-ı Kerimdə də buyurur ki, israf edənlər Allahın düşmənləridirlər. Heç bir kətdə Qahab qədər dini mərasimlərinin təşkili yüksək səviyyədə deyil. Yəni, nə mənada yüksək? Heç bir toy məclisi, yəni iki toyu, üç toyu bir yerdə eləmək mümkün deyil. Amma bizim Qahab kəndində Qara bayramlar deyilən mərasimlərimiz olacaq. 12 ailənin Qara bayramı bir mərasim zalında olacaq. Bu, böyük bir həmrəylikdir, İslam həmrəyliyidir. Yas mərasimlərində bizdə maddi imkanı çox olanlar və yaxud da maddi imkanı az olanlar seçilmirlər. Hamının yas mərasimi eyni səviyyədə bir qənddir, bir çaydır. Heç kəs sıxılmır, heç kəs maddi çətinliyə düşmür, mərasimlərimizi də yüksək səviyyədə təşkil edirik. Çəkilişimizin bir günü Novruz bayramından təsadüf etdi. Əli Xunşalı qız gəlin nişanlı qızlara pay aparır, bütün evlərdə bayram axşamına tədarük görülürdü. Qabların inancına görə üzülən nemətlər nə qədər bol, çeşidli olarsa il bir o qədər bərəkətli olar. Elə buna görə də qohum, qonşu, qız gəlin bir yerə yığılaraq müxtəlif şirniyyatlar bişirir, bayram süfrəsinə min naxış bəzək vururdular. Görünən işin ən maraqlı tərəfi bayram aşının süzülməsi idi. Axşam böyükdən kisiyə hər kəs süfrə arxasında əyləşərək ləziz təamlardan dadır, şirin söhbətlər edirlər. Qahab kəndində çoxuşaqlı ailələrin, qəhrəman anaların sayı yetərincədir. Hər evdə azı 10 uşaq böyüyüb ev eşik sahibi olurlar. Ələkbərovlar ailəsi kəndin ən böyük ailələrindən hesab olunur. Bu 10 əvladı
böyüdüb başa gətirincə mən nələr sərmişəm. Şükür Allaha, indi hərəsi olub bir ev, onlardan bax bu qolputaq nəmələ gəliblər. Allah sizi də xoşbəxt eləsin, bax belə nəvəli nəticəli olasın. Onun dadını görəsin, görəsin necə ləzzətlidir. 35 dənə nəvəm var, 55 dənə nəticəm var, 55 nəticəm var, bir dənə kötücəm var. Mən arz edirəm ki, hələ bu azdır bu. Hələ bundan da 2 belə, 3 belə olsunlar, tırasınlar. Xoşbaxtlıqdır, böyük bir xoşbaxtlıqdır ki, bu ailə bizə tuş olubdur. İstəyirsən gəlinin, istəyirsən oğul, istəyirsən nəvə, istəyirsən nəticə. Hamımız bir-birimizə mehribanı, bir evik. Bax, bayramda, Naruz bayramında, bütün bayramlarda belə gələrsiniz, görərsiniz, baba, bu ailənin hamısı buradadır. Hamısı gəlirlər görüşə. Sağlamlaşıram, yüngülləşirəm. Ondan sonra sənə deyim ki, bax, bu ailəni belə görəndə mən çox xoşbaxt sayıram özümü. O hansı artisti deyirəm, mən dünyanın ən xoşbaxtıyam mən. Zeynəb xanlar oturmam deyir. Mən ilə doğrudan deyirəm, dünyanın ən xoşbaxtıyam mən. Qanab kəndinə bitişi kiçik bir kənd də var. Naxş Nərgiz kəndi. Bu kəndə yol Qabdan keçib gedir. Bir vaxtlar bu kənddə Nərgiz adlı xalça toxuyan bir qadın yaşayır. Nərgiz ananın toxuduğu xalçalar rəng salarlarına, dizgilərinə görə digər xalçalardan seçilir. Toxuduğu xalçalardan biri o vaxtlar keçirilən sərgilərin birində mükafata layiq görülüb. Deyirlər ki, həmin xalça indi Sankt-Peterburq müzeylərinin birində qorunub saxlanılır. Kəndin adının mənası da elə oradan yaranıb. Nərgiz deyilən qadın bizim ulu nənəmiz olub. Neçə illər bundan qabaq, onun toxuduğu naxışlı ilməli atdığı o xalçalar, o ilmələrə görə, o naxışlara görə, bu kəndinin adını Naxş Nərgiz qoyublar. Mənim özüm də bunları toxumuşam, bunu toxumuşam. Bunlar cilandarlıdır. Bu cilandarları özüm toxumuşam bunları. Bunlara cezim deyirlər, bu taxta carbıtdır. Bunların hamısını mən özüm toxumuşam. Bunu yerdə toxuyurlar, qadır kəsib dişirlər, taxta taxtadır. Amma bu göydə toxunur, göy hanası. Göydə dirəklər vurulurdu. Orada həvə, kirgit. Amma bunlar qılıncla. Qılınc deyənə də belə uzun taxta olur, qılınc. O qılınc bunları toxuyurdu. O vaxtdan bəri Naxş Nərgiz kəndi ilə bərabər Qahab kəndində də göz oxşayan xalçalar, palaz, kilim, cecim, şəddə, müxtəlif növ geyim məmulatları toxumaq adət almalı. Hansı evə getsən, orada anaların ələməyi, göz nuru ilə ərsiyə gətirdikləri qiymətli işlərini görmək olur. Çıraq qoyurduq yanımıza, çıraqla toxuyurduq. Onda bizim laf cavan vaxtımız idi, soğuklu vaxtımız idi. Qəşək toxuyurduq. Nənəmlə tilsinin öyrənirdik, nənəm deyirdi. Bu yaşımda bu saat toxuyaram. Mən toxuduğum xaltaların, kilimlərin üstündə Dərələzin qoxusu var, Qarabağın qoxusu var, Zəngəzurun qoxusu var. Xalçaçı anaların adları, toxuduqları xalçalar bugün Naxçıvan Xalçaçıları adlı kitabı bəzəyir. Xalça toxuyanda, yun əyləndə, darıyanda, bayatı da deyirdim, sevirdim. Anam qoyunun ağı, dolanar gələr bu dağı, qərilər tutar qaymağı, gəlinlər yeyər quymağı. Anam şişək qoyun, yunu bir döşək qoyun, bulamanı belə ilə, bu qırıldı uşaq qoyun. Dağa gedirdik, dağdan yunu qırxırdıq, gətirirdik. O yunla əyirdik,
zəhrə qoyurduq, daraq qoyurduq qabağımıza gecə. Onlarla darıyırdıq, soğanla ürək salmışıq, otla ürək salmışıq. Bunların hamısıyla ürəkləmişik, hələ toxumuşuq. 7 dənə evladım var, 4 dənə xalça toxumuşam, 3 dənə də çilim toxumuşam. Hər evladıma birini bağışlamışam. Bu gündə Qahab və Naxşnərgiz kəndlərindəki əksər evlərdə hana qurulub xalça toxunur. Nənələrimizdən bizə yadigar qalan hörmə, qurama tikmə növü davam etdirilir. Qahab və Naxşnərgiz kəndləri bu gün Muxtar Respublikamızın müasir simasını əks etdirən kəndlərdən biridir. Bir neçə il öncə bu yaşayış məntəqələrində müasir kənd modeli qurulub. Dövlətimiz nəinki böyük kəndlərə, ən balaca kəndlərə də belə qayğısını göstərir və əhali də çox şən yaşayır bizim Naxşnərgiz kəndi. Nəinki qəsəbə, hətta şəhər tipli qəsəbəyə malikdir bu saat haliyədə. Sözlə yox, gözlə görünəsidir. Bugün kənd mərkəzində yaradılan mədəniyyət evində musiqi dərnəyi fəaliyyət göstərir. Kənd uşaqları bu dərnəkdə xalq salğı və milli musiqi alətlərimizi öyrənir. Babaş rayon Qahab kənd mədəniyyət evində bir neçə dərnəklər yaradılmışdır. Demək, bu dərnəklərə nəfaslı alətlər və xalq salğı aləti olan tar daxildir. Demək, bu dərnəyin əsas mahiyyəti ondan ibarətdir ki, kənd uşaqlarını musiqiyə cəlb etmək, onları qədim musiqi alətlərimizlə tanış eləmək. Qarşıdakı illərdə inşallah mən özüm Babaş rayon Mədəniyyət Evinin yallı ansamblında iştirak elədiyim üçün gələcək illərdə yallı ansamblı yaratmaq fikrimiz var. Mən 20 ilə yaxındır ki, nəfəsli alətlərdə ifa edirəm. Klarnetdə, zurna, balabanda. Hazırda Qahab kənd mədəniyyət evində dərnəkdə rəhbərlik eləyirəm və uşaqlara nəfəs alətlər dərsi keçirəm və bununla qürur duyuram. Zurna, balaban bizim qədim musiqi alətlərimizdir. Qədim alətləri yaşatmaq, gələcəyə çatdırmaq biz musiqiçilərin borcudur. Hər iki kənddə önəm verilən sahələrdən biri də təhsildir. Müasir tələblərə cavab verən məktəblərdə gənclərin hər tərəfli təhsil almaları üçün hər cür şərait yaradılıb. Dərs zamanı müasir təlim üsullarına daha çox üstünlük verilib. Bütün bunlar şagirdlərə müasir biliklərin öyrədilməsinə şərait yaradır. Hər il təhsil yarmarkasından müxtəlif ixtisaslar üzrə bu kəndlərə gələn gənc müəllimlərin sayı artır. Bizə göstərilən qayğı bizim qarşımıza yeni hədəflər qoyur. Bu hədəflər nədir? Biz çalışırıq ki, ölkəmizə layiqli, cəsur, mərd, xalqımızı sevən, onların ərazi bütövlüyünü qorumağı bacaran şagirdlər yetişdirək, vətəndaşlar yetişdirək. Bu bizim qarşımızda duran əsas hədəflərimizdən biridir.
biz Qab kənd orta məktəbinin pedaqoji kollektivi olaraq çalışacağıq ki, yeni təlim metodlarından istifadə edək, gənc nəslin təlim tərbiyəsinin keşiyində duraq və onların intellektual gənclər kimi formalaşmasında öz tövbəmizi verək. Eyni zamana görə formalar, yəni əhli qorxa indiki zaman, keçmiş zamanda vozlu forması və gəlir. Biz texnologiya dərsində müxtəlif əlişləri hazırlayırıq və elektron lövhədə isə müxtəlif dərslə keçiririk. Müəllimlərimiz isə bizə diqqətlə yanaşırlar. Məktəbimizdə gözəl kitabxana var, orada müxtəlif kitablar oxuyuruq. Mənim isə ən axırıncı oxuduğum kitab heyvanlar ailəninə aiddir. Mən istəyirəm ki, bilikli və savadlı olum, gələcəkdə müəllim olum və kəndimizə dərs deyim. Xeyirləri, şərləri bir olan Qahab və Naxşnərgiz kəndləri aran kənd olsa da, kiçik evlərdə zəhmətkeş insanlarla bütünləşmək, bir olmaq, isti kənd çörəyinin dadına baxmaq üçün bu kəndlərə yol almaq lazımdır. Biz isə Nuhun yurdu Naxçıvanı gəzməyə davam edirik.